Hər vaxtınız xeyir, Real TV-nin işğaldan azad olunmuş ərazilərə səfərləri davam edir. Bu dəfə yolumuz Füzuli və Xocavənd rayonlarınadır. Hazırda biz Füzuli rayonunun Alxanlı kəndindəyik. Burada rayon mərkəzinə məsafə 10-12 kilometrdir. Qeyd edək ki, Prezident İlham Əliyev və ailəsi də Füzuli və Xocavənd rayonlarında olublar və səfər çərçivəsində ilk olaraq onlar Qaraxanbəyli kəndinə gəliblər. Bu heç də təsadüfi deyil, çünki sentyabrın 27-sində vətən müharibəsində ilk işğaldan azad olunan kənd məhz Qaraxanbəyli olub. Daha sonra prezident və ailəsi Xocavənd rayonuna gəliblər və Xocavənd rayonunun Hadrut qəsəbəsində Azərbaycan bayrağı ucaldılıb prezident tərəfindən. Qeyd edək ki, Füzuli və Xocavənd rayonları tarixi abidələrlə zəngindir. Prezident də ailə üzvləri də onlar Tux kəndində yerləşən Alban abidəsini ziyarət ediblər və ilk insan məskəni olan Azıq mağarasında olublar. Deməli, daha ətraflı məlumatı, həm Füzuli, həm Xocavənd rayonunda olan tarixi abidələr haqqında daha ətraflı məlumatı biz professor, tarix elmləri doktoru Nəcəf Müseyiblidən alacaq. Salam Nəcəf müəllim, biz bayaq qeyd elədiyim kimi Füzuli və Xocavənd rayonları tarixi abidələrlə zəngindir. Bu abidələr haqqında qısaca məlumat verin. Yəni Füzuli rayonunda və Xocavənd rayonunda hansı tarixi abidələr var? Buyurun. Demək, hal-hazırda biz Füzuli rayonunun ərazisindəyik. Füzuli rayonu işğaldan azad olunmuş Qarabağ ərazilərinə demək olar ki, cənub tərəfdən bir girişdir, cənub qapısı bunu adlandırmaq olar. Bu ərazidə Füzuli rayonu ərazisində xüsusilə də Quruçay və Köndələnçay vadilərində bu hər iki çayın arasında tariximizin müxtəlif dövrlərinə aid abidələr yerləşibdir. Bunlar həm qədim insan məskənləri, eyni zamanda qədim qəbir abidələridir ki, bu abidələrin tədqiqatları vaxtı ilə Sovet dövründə aparılsa da bir qismi, amma əsasən ərazi çox zəif öyrənilibdir. Və ümid edirik ki, bundan sonraki mərhələlərdə artıq demək, alimlər öz işlərini görəcək, öz üzərlərinə düşən vəzifəni yerinə yetirəcək və burada geniş arkeoloji qazıntı işləri aparılacaqdır. Və prezident və ailə üzvləri Azıq mağarasından baş çəkiblər? Demək, Azıq mağarası Azərbaycan ərazisindəki ən qədim insan məskənidir. Cənab prezident də bu abidəyə baş çəkərsən orada qeyd etdi ki, bu abidə əvvəllər işğal altında olubdur və ermənilər burada qeyri-qanuni qazıntı işləri aparıblar və cənab prezident onu xüsusilə vurğuladı ki, abidə Azərbaycan abidəsidir, Azərbaycan ərazisində yerləşir və bundan sonra bu abidədə Azərbaycan alimləri tədqiqatlar aparacaqlar. Və bu da əlbəttə ki, çox qürur verici bir hadisədir. Biz şübhəsiz ki, demək, gələcəkdə həm digər abidələrdə eyni zamanda Azıq İbtida insan düşərgəsində də tədqiqat işlərini davam etdirəcəyik. Təşəkkür edirəm Nəcəf müəllim. Siz isə realı izləməkdə qalın, çünki bizim səfərimiz davam edir. Biz Füzuli rayonunda və Xocavənd rayonlarında olacağıq və burada tarixi abidələrlə daha yaxından tanış olmaq fürsəti qazanacağıq.